Gözlerim görse de ayağım, elim, esalık olanda dayansın ürək. Mənə yüzül yaşa demesin dostlar. Yerişim, gülüşüm, səsim itmesin. Məndən cavan olan, gümrah olanlar çiğnimdə dünyadan köçüb getməsin. Mənə yüzül ömür arzulamayın. Bu qədər yaşayan hansı çiçəkdir? Sən yaşda qalmırsa taytuşun, tayın, qurtdan qiyamətə qalmaq deməkdir. Mənə elə ömür arzulayın ki, ölüncə ümman tək ağlaya bilim. Qapı pəncərəni öz evimdəki özüm aça bilim, bağlaya bilim. Sağlıqlar deyəndə hərdən şənimə, nə özüm kövrəlim, nə sizə gülüm. Tanrıdan bir ömür diliyim mənə, hər vaxt sevə bilim, sevilə bilim. Taleyim sevgiylə baxsın üzümə, görsün yad payına şərik deyiləm. Gərək olmayanda özüm özümə deməli, heç kəsə gərək deyiləm. Mənə üzül ömür arzulamayın, ləqər təmiz adatıb getməsin, dünyaya qalacaq malı dünyanın. Kervanım lənətə batıb getməsin, mənə yüzül ömür arzulamayın.